Yaxın, yaxın. Gözlərin gülürmü, üzün gülürmü? Əvəz. Gözlərin gülürmü, üzün gülürmü? Köçdüyünün onun yeri necədir? Mənim tək qadanı ala bilirmi? Nazına dözürmü, ərin necədir? Özünü çox üzmə, başına dönüm. Göndər mənə gəlsin qəmin, həsrətin. Əzəldən belədir ay ömrüm günüm. Ömrü uzun olmur ilk məhəbbətin. Hərdəm xatırlayıb nişanda, toyda. Doymazsan adım əzizləməkdən. Mənim isə gözlərim pəncərə boyda böyüyər hər axşam yol gözləməkdən. Gözləmək əbəsdir, əbəs bəlkə də. Bu gündə xəyaldır dünən dediyim. Bu şanlı şöhrətli böyük ölkədə tək sizin küçəymiş vətən dediyim. Cavandıq, cavandıq bilmədiyi bir həqiqəti. Dedilər ümidlər sonunda ölür. Bütün oğlanların ilk məhəbbəti, kızların gəlinliyi donunda ölür. Kızların gəlinliyi.